Hər kəs salam. Linux dərsinə yenidən davam edirik. Bu dərsimizdə yeni bir əmr ilə less əmri ilə tanış olacaq. Hansı ki, less əmri bizə sənədlərin müxtəlif tekst fayllarının içini açaraq onların içindəki yazılara səhifələr şəklində baxmamıza kömək edir. Və əvvəlcə Ctrl Alt T basaraq terminalımızı açaq. Və buradan CD desktop yazaraq desktop hissəyə keçid edirəm. Və burada diqqət eləsək, mən ekranda bir CV PDF şəklində bir fayl saxlamışam. Bundan başqa bir də burada test adında bir text faylı var. Hansı ki, adi plain textdir. Özündə adi plain texti saxlayır. Və bu dərsimizdə biz bu faylları necə terminal ilə açıb oxuya bilərik və necə onları səhifələr şəklində görə bilərik, onu göstərməyə çalışacağım. Deməli, ekranımızı bazardığım qədər kiçik tutacağım ki, daha dərsimiz anlaşılsın, çünki səhifələri anlamaq üçün. Əvvəlcə biz dokumentimizi açmaq üçün desktopu keçdik, indi isə list əmrini yazaraq, daha sonra faylımızın adını qeyd edərək həmin faylın içindəkiləri görməyə çalışacaq. Və mən bunu yazan kimi, gördüyünüz kimi burada mənə bu şəkildə məlumatlar verdi və başlanğıcı çatanda və sona çatanda mənə müəyyən səslərlə çatdığımı bildirir. Gördüyünüz kimi mənə burada iki səhifə şəklində göstərib, amma mən bunu daha da kiçildərək daha çox səhifələr şəklində görə bilirəm. Deməli, bəs burada bizim hansı xüsusi parametrlərimiz var? Birincisi, biz yuxarı ox işarəsindən baxaraq sətir-sətir qalxa bilərik. Daha sonra aşağı ox işarəsindən basaraq sətir-sətir aşağı düşmə imkanımız var. Hətta bunu biraz böyüdək. Aşağı düşmə imkanımız var. Gördüyünüz kimi end-ə çatdığımızda bildirir bizə, yəni sona çatdığımızda bildirir. Bundan başqa bizim page up düyməsini basaraq ən yuxarı səhifənin ən yuxarı, yəni həmin səhifədən bir yuxarı hissəyə, daha sonra bir yuxarı hissəyə, nə qədər səhifə varsa bir-bir qalxa bilərik. Eyni şəkildə page down düyməsini basaraq bir səhifə düşərək səhifələr arası keçid edə bilərik. Gördüyünüz kimi baxın, bu qalxmaq üçün, bu isə düşmək üçün. Həmçinin bu page up ilə page down düyməsini əvəz edən başqa bir əmrlərimiz də var. Bu deməli bir balaca bir hərfidir. Hansı ki, balaca bir hərfi ilə biz yuxarı qalxma imkanımız var bir səhifə, bir səhifə. Və space düyməsini basaraq isə bir səhifə, bir səhifə aşağı düşmə imkanımız var. Yəni, bunlar da həmçinin eyni digərlərinə alternativdir. Bundan başqa, biz əgər birbaşa faylın başlanğıcından və birbaşa sonuna getmək istəyiriksə, bunda da bizə G hərfi kömək edir. Yəni, biz böyük G hərfini basaraq səhifənin ən sonuna, balaca G hərfini basaraq isə ən yuxarısına çatma imkanımız var. Yəni, hal-hazırda mən balaca G hərfini basıb ən yuxarı qalxdım. Və shift-i basaraq G hərfini basıram ki, böyük sayılsın. Böyük G hərfini basaraq faylın ən sonuna çatdım. Həmçinin 1G əmri yazaraq da yenə də səhifənin əvvəlinə qayıtma imkanım var. Deməli, mən səhifəni əgər sonuna qayıtmaq istəyirəmsə, böyük G hərfi, əvvəlinə qayıtmaq istəyirəmsə, ya balaca G, ya da ki, 1G əmrindən istifadə edib eyni əmri yerinə yetirə bilərəm. Bundan başqa, mən həmçinin search də edə bilərəm öz bu faylımda. Bunun üçün əvvəlcə slash işarəsi qoyulmalıdır. Slash işarəsi qoyulandan sonra nəyə axtarıqsa o yazılmalıdır. Məsələn, A hərfi olan şeyləri axtarıram. Daha sonra enter basırıq. Bu bizdə həmin o A hərflərini işarələyir. Yəni burada gördüyünüz kimi işarələyib. Və mən digər bölmələrə necə baxa bilərəm? Təbii ki, bir-bir aşağı düşərək baxa bilərəm, amma bundan başqa bizim N hərfi burada köməyimizə çatır, hansı ki, N hərfi vasitəsilə növbəti uyğun gələn bölməyə keçid edə bilərik. Yəni, növbəti harada A var, onlara keçid edə. Baxın, gördüyünüz kimi növbəti A-lara keçid edir, növbəti A-lara keçid edərək bütün search-imizin rezultatlarını görmüş ola bilərik, yəni search-imizin nəticələrini görmüş ola bilərik. Bundan başqa bizim H hərfi də burada köməyimizə çatır, hansı ki, biz H hərfini basaraq bu less komandı ilə bağlı digər optionsları da buradan nəzər sala bilərik, digər əmrlərdə, ondan bağlı əmrlər də buradan görmüş ola bilərik. Yəni, gördüyünüz kimi sayı çoxdur və dərsdə isə ən əsaslarını göstərməyə çalışıram. Və bu səhifədən biz geri qayıtmaq üçün Q hərfini, yəni burada baxın, bizə göstərir hansı ki, Q hərfini basmalıyıq. Bastıq bunu və bir səhifə geri qayıtdıq və bu səhifənin özünə də belə çıxmaq üçün biz yenə də G hərfini basmalıyıq. Daha doğrusu, Q hərfini basmalıyıq. Bizim hərfi olaraq G hərfi, yəni Azərbaycan əlifbasının G hərfini, kiçik G hərfini basaraq
bu ekrandan çıxış eləyə bilirik və gördüyünüz kimi hal-hazırda çıxış elədik. Yəni biz burada indi PDF-i açıb görmüş olduq. Bəs bu bizim ekranda olan test faylını necə aça bilərik? Onun üçün də list test yazmamız kifayət olur ki, onun içindəki kontenti də aça bilərik. Yəni bunu mən buradan da açıb göstərsəm, baxın gördüyünüz kimi içində eyni fayllar var. Burada da yenə də eyni fayl, eyni nəticə ilə qarşılaşmış oluruq və Q hərfini basaraq yenidən geri qayıdıram və ekranı təmizləyib quit basıb terminalı, daha doğrusu özür istəyirəm, exit basıb terminalı bağlamış oluruq. Mən bu dərsimizdə də less əmrinə baxmış olduq. Less əmrinin hansı xüsusiyyətləri var və less əmrinə nələr eləyə bilərik, bunlarla tanış olduq. İzlədiyiniz üçün təşəkkürlər. Suallarınızı rəy bölməsində bildirməyi unutmayın. Hələlik.